Qubanın aeroport ərazisi kimi adlandırılan yaşayış masivindəyik. Bu masivin sakinləri son 40 il ərzində yolların əsaslı təmir olunmaması səbəbindən əziyyət çəkirdilər. Artıq əhalinin çoxsaylı müraciətini nəzərə alan Quba rayon icra hakimiyyəti bu problemin həllini başa çatdırıb. Yəni, Qubanın aeroport ərazisi kimi tanınan yaşayış masivində yollar əsaslı təmir olunub. Quba şəhərinin ən böyük yaşayış masivlərindən biri olan aeroport ərazisi adlanan, hazırda vətən müharibəsi qəhrəmanlarının da adını daşıyan küçələrin yollarında geniş miqyaslı yenidən qurma və asfaltlaşdırma işləri başa çatdırılıb. Bu ərazidə abadlıq işlərinin aparılması, sakinlərin yaşam vəziyyətinin daha da yaxşılaşdırılmasına, sosial rifahlarının yüksəlməsinə müsbət töhfələrini verəcək. Uzun illər, 40-a yaxın bir müddətdə əhali burada asfaltsızlıqdan, küçələrin asfalt olmamağından belə deyək, əziyyət çəkirdilər. Artıq bizim əhalimizin bu 32-33 məhəllənin məhəllədə yerləşən 25 küçənin əhalisinin bu narahatçılığına son qoyulur və artıq digər Quba şəhərinin digər küçələrində kimi bu yaşayış masivinin əhalisi də artıq rahat ən müasir səviyyədə olan küçələrdə küçələrdən istifadə edəcəklər. Bu həm əhalinin rahatçılığına yanaşı, eyni zamanda nəqliyyat vasitələri hərəkətində normal fəaliyyət üçün hər tərəfli şərait yaradır. Bütün görülən işlərdə əsas məqsəd yalnız və yalnız əhalimizin belə deyək, rahatçılığının təmin olunması, onların məmnunluğunun təmin olunmasıdır. Qeyd etmək lazımdır ki, göstərilən ərazidə təxminən 40 ilə yaxındır ki, əhalinin məskunlaşması başlayıb. Burada minə yaxın yaşayış evi var. Uzun illər ərazidə əhali yolların narahatlığı səbəbindən müəyyən problemlərlə rastlaşırdılar. Əvvəl çox pis vəziyyətdə idim, palçıqlı. İndi özünüz gördüyünüz kimi çox qəşəng asfaltlaşma gedib. Əvvəllər bizim məhəllədə yollar çox bərbad vəziyyətdə idi. Yağış yağında, palçıqda, suda gəzmək olmurdu. 30 ildən sonra büyük bir sevincə malik olmuşuq. Ona görə də biz hörmətli möhtərəm prezidentimizə, yerli icra hakimiyyətinə çox minnətdarıq. Çox gözəldir. Yol mədəniyyətdir, yol təmizlikdir. İstər böyüklər üçün, istər qocalar üçün, istər uşaqlar üçün çox gözəldir. Gözəl şəraitdir. Ümumi uzunluğu bu yolun 16 kilometr yarımdır. 100 min kvadrata yaxın yer eləyir. 8 məhəllələrə 6 metr enində yol vurmuşuq. 7 santı, 8 santı qalınlığında asfalt vurmuşuq, asfalt örtüyü çəkmişik. Onun altını bərkimək işlərini görmüşük. Kanalizasiya xəttləri təmir olunub, su xəttləri təmir olunub. Yaxın günlərdə Quba-Xasmaz yolundan Amsar-Qışlağa dək uzunluğu 3 kilometrdən artıq olan kənd yolu əsaslı təmir olunaraq asfaltlanması işlərinə də başlanacaq. Ötən müddət ərzində bu yolda heç bir təmir işinin aparılmaması kənd həyatına təsirsiz ötüşmürdü. Yeni yol sakinlərin sosial rifahına müsbət töhfələrini verəcək. Həmçinin şəhərin 25-ci məhəlləsində də Vətən müharibəsi şəhidi Tamirlan Əliyev adına küçədə də yenidən qurma və asfaltlama işlərinə başlanıb. Əlövsət Sadıq Sahib Məmmədov, Yenilik Gündəlik Bilgi Paylaşımı.